Ata, evə gəlirəm. Bütün kəndə sal haray. Həyətin qapısını açıq saxla. Taybatay. Biraz da qaldır göyə divardakı bayrağı. Rəqsi vəcdə gətirsin hər təpəni, hər dağı. Sən də biraz möhkəm ol. Qurban olum, qəm yemə. Amandır, bu xəbəri anama birdən demə. De yıxılıb azacıq əl ayağını cızıb. Ona görə komandir uşağı evə yazıb. Ya da de ki, sürüşüb, əzilib qolu çıxıb. Ya da de ki, ya da de ki, darıxıb, bizim üçün darıxıb. O dözməz bu xəbərə kimsə qəfildən desə. Ona görə sən özün, sən özün de necəsə. Salam ata, bu da mən. Görüşmürdük açandı. Quzu balam dediyin indi bir qəhrəmandır. Camaat mərdliyimdən hələ çox danışacaq. Eşitdikcə kədərim sevincə qarışacaq. İndi isə son dəfə qucaqlaşaq. Gedirəm. Qulağıma pıçılda, səninlə fəxr edirəm.